Ehtimal var ki, mayın 11-indən sonra Bakıda SMS ilə bağlı verilən qərar ləğv edilsin. Bu sözləri açıqlamasında ölkənin baş infeksionisti Cəlal İsayev deyib. Onun sözlərinə görə, koronavirusun yayılmasının qarşısının alınması ilə bağlı elan edilən karantin dövrü hissə-hissə yumşaldılır. Mayın 11-indən sonra daha böyük yumşalma gözlənilir ona kimi respublikada virusun yayılması müzakirə olunacaq, təhlil olunub qiymətləndiriləcək və ondan sonra qərar veriləcək. Belə ehtimal var ki, SMS ilə bağlı verilən qərar ləğv edilsin. Çünki indiki durum bunu deməyə əsas verir. Cəlal İsayev onu da vurğulayıb ki, mayın 11-indən sonra Bağça ilə rayonlar arası məsafənin açılması müzakirə oluna bilər.